İçimde senin zamanın uzun değil, deyilən həmişə bir his var. Çatdırmalısan, daha çox çalış, daha çox bir şeyleri etməlisən deyə həmişə içimdeki bu duygu var. Bir de mən ölümə rahat baxıram. Çünkü ölüm əslində vüsulatdır. Ölüm yaradana qovuşmamızdır. Biz bu dünyaya gəlirik, hamımız bilirik ki bu dünyadan getməliyik. Önemli şey neçə yaşında getmək deyil. Önemli şey necə getməkdir həyatda. Və bu insanı narahat etməlidir. Neçə yaşında belə deyək, ölüm qorxusu yox. Amma gözünü dünyadan yumanda necə yummaq? O vicdan rahatlığından, necə ki yatanda insan başını qoyanda ən önəmli şey o son gecə ola bilər, o vicdan rahatlığıdırsa, siz gözünüzü yumanda da o rahatlığınız varsa ki, mən bu ömrü insan kimi yaşadım, faydalı bir işlərlə məşğul oldum, yaxşılıq eləməyə tələsdim, pislik eləmədim həyatda, pislik üçün çalışmadım, bu duyğularla əgər yaşayıbsınızsa, o insanlarda ölüm qorxusu çox ciddi olmur. Ona görə mən həmişə deyirəm ki, hər günü elə yaşamaq lazımdır ki, hər günü ölümü bir neçə dəfə hiss eləmək lazımdır. İnsan ölümü unutmayanda, ölümü xatırlayanda o pis şeylərlə heç vaxt məşğul olmaq istəmir. Pislik etmək istəmir, pis əməllərlə məşğul olmaq istəmir, günah etmək istəmir, günahdan çəkinir və yaxşı şeylər, yaxşı əməllər edir, faydalı işlərlə məşğul olurlar və həyatda faydalı işlərlə, yaxşı işlərlə məşğul olan insanlar böyük bir ölüm qorxusunu yaşamırlar. Çünki yaradana qovuşurlar və yaradana qovuşanda da necə bir həyat yaşadıqlarının fərqində olaraq gedirlər bu dünyada. Nazı kiçik bir təbəssümdən xatırlasınlar. Bu yetərlidir bir insan üçün. Yəni, bu dünyadan dillərinin ucunda bircə kəlmə, Allah rəhmət etsin, nur içində yatsın deyəcəklərsə, nə qədər insan. Mənim bu dünyadan apardığım tək şey o olacaq.